Ötən sutka ərzində erməni silahlı birləşmələr tərəfindən mövqelərimiz ümumilikdə 12 dəfə atəşə tutulub. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Bunlardan üçü Azərbaycan-Ermənistan dövlət sərhədinin Basarkeçər rayonunun Nərimanlı və Zərkənd yaşayış məntəqələri istiqamətində yerləşən mövqelərindən ordumuzun Kəlbəcər və Laçın rayonları istiqamətində yerləşən mövqelərini atəşə tutmaqla baş verib. Digər 9 hadisə isə Rusiya sülhməramlarının müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qanunsuz erməni silahlı dəstəsinin üzvləri tərəfindən Azərbaycan ordusunun Ağdam, Xocavənd, Xocalı rayonları istiqamətində yerləşən mövqelərini fasilələrlə müxtəlif çaplı atıcı silahlardan atəşə tutmaqla qeyd alınıb. Şəxsi heyət və texnikamızda itki yoxdur. Bütün hallarda ordumuzun bölmələri tərəfindən adekvat cavab tədbirləri görülüb.